alsa, həyətdə olan bu balaca evi kirayə verə bilər. Keçək birinci balaca evdən başlayaq. İçərisində mətbəxi, hamam, sanzeli, bir dənə də belə geçək geniş otağı. İndi isə keçək ikinci mərtəbəli evimizə baxaq. Belə geçək həyət hissəsidir. Həyətində orada əldamı var. Əldamı var oyun hissəsində, əldamını görsək. İndi isə keçək son tərəfinə. Qalxı hissəsini hər yeri qəşəngcə görsək. Bura geçək var hissəsidir, geniş. Gəl. Ev həqiqətən super evdir. Qiyməti də ki, evə görə su qiyməti. İndi isə qalxı oluruq içəriyə. Evimizin birinci mərtəbəsi qeyd ediyim ki, istipoldan ibarətdir. Hamam sanzeli göstərməyə ehtiyac yoxdur. Oradadır. Keçək mətbəx hissəmizə. Gördüyünüz kimi mətbəx mebelinə qədər yığılıb. Keçirik yataq otaqları ilə tanış olaq. Bura birinci yataq otağı. İkinci yataq otağı. Geniş, gözəl qonaq otağımız. İndi isə qalxırıq ikinci mətbəx. Rəqəm hissəmiz və qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə bura belə qardirob falan, şkaflar yığıb, taxtalarınızı yığa bilərsiniz. Bu hissəsi, balkon hissəsi göstərməyə ehtiyac yoxdur. Geniş belə zalı. Burada da iki dənə yataq otağı. Birinci yataq otağı, oradan da o isə ikinci yataq otağı. Bitməz bilmir. Burada bir dənə əlavə otaq. Burada hamam sanzelidir, aksesuarlar da qoyulur. Evimizin də qiyməti 158.000 manata deyilir. Reallıq olsa, yenə də evimizdə super endirimimiz olacaq. Allah alanlara satana da xeyir.